Rusiya sülh məramlılarının müşayiəti altında ermənilərin qanunsuz daşımaları davam edir. Qarabağdan yeni görüntülər yayıldı. Az sonra bu barədə daha ətraflı məlumatda olacaqsınız. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin 17 buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə təfərrüatı ilə anonslardan dərhal sonra. Ermənistan təzyiqlərdən sonra geri çəkilir. Araz dəyəndə tikilən zavod köçürülə bilər. Yaşasın Putin, rədd olsun Macron. Fransa daha bir Afrika ölkəsində məğlubiyyətə uğradı. Törətdiyi cinayətə görə cəzalandırılan Dələduz bununla borc öhdəliyindən yaxasını qurtara bilərmi? Qanun nə deyir? İndi isə daha ətraflı təqdim edirik. Rusiya sülh məramlılarının müşayiəti altında ermənilərin qanunsuz daşımaları davam edir. Bununla bağlı yeni görüntülər yayılıb. Videoda sülh məramlıların zirehli texnikasının müşayiəti ilə Xankəndi, Kərkicahan, Xəlfəli yolu vasitəsilə növbəti dəfə qeyri-qanuni erməni silahlı birləşmələrinin döyüş mövqelərinə təminat vasitələri daşımalarının həyata keçirilməsi aydın görünür. İndi isə həmin görüntüləri təqdim edirik. Ermənistan tərəfindən Araz dəyəndə metallurgiya zavodunun tikinti aparmasına Azərbaycanın etirazı öz nəticəsini artıq verir. Erməni mətbuatının yaydığı xəbərə görə İrəvan hökuməti təzyiqlərdən sonra geri çəkilməyə məcbur olub. Ermənistanın Araz dəyəndə tikintisinə apardığı metallurgiya zavodu tezliklə başqa, daha təhlükəsiz əraziyə köçürülə bilər. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Bildirilir ki, ən çox ehtimal olunan variant kimi Ararat şəhəri ilə bitişik ərazi göstərilir. Zavod rəhbərliyi məsələ ilə bağlı medianın sorğusunu cavablandırmaqdan imtina edib. Qeyd edək ki, Ermənistanın regional ekoloji problem yarada biləcək yeni təşəbbüslərindən biri də Azərbaycanla həmsərhəd bölgədə və Türkiyə ilə sərhədə çox yaxın ərazidə Araz dəyən kəndindən 16.500 kvadrat metr sahədə illik istehsal gücü 180 min ton olan 70 milyon dollarlıq iri metallurgiya zavodunu inşa etmək istəyidir. Həmin ərazidə belə bir zavodun tikilməsi və tullantıların Cənubi Qafqazın ikinci böyük çayı olan Araz çayına axıdılması nəinki bu çayın, eyni zamanda Arpa çayın çirklənməsinə gətirib çıxara bilər. Tikiləcək zavodun fəaliyyəti nəticəsində havaya buraxılan zəhərli qaz fauna və floraya ciddi təsir göstərəcək. Həmçinin metallurgiya zavodu fəaliyyətə başlayarsa, geniş zolaqla ətraf mühitin ekosistemin pozulmasına, havanın zəhərli tullantılarla çirklənməsinə səbəb olacaq. Azərbaycan hökuməti Ermənistan tərəfindən Naxçıvan Muxtar Respublikası ilə həmsərhəd bölgədə Araz dəyəndə iri metallurgiya zavodunun inşasının dayandırılmasını tələb edib. Lakin təsirə məruz qalan tərəf olaraq Azərbaycan Ermənistandan bu layihə ilə bağlı heç bir bildiriş almayıb. Qeyd olunanları nəzərə alaraq, Azərbaycan hökuməti layihənin transsərhəd təsiri ilə bağlı suallar tam aydınlaşdırılana və adekvat şəkildə baxılana qədər Ermənistan tərəfindən zavodun tikintisinin dərhal dayandırılmasını tələb edib. Rəsmi Moskvadan Azərbaycanla Ermənistan arasında imzalanmalı olan sülh müqaviləsinə münasibət bildirilib. Bu ölkənin Xarici İşlər Nazirliyinin rəsmisi Deniz Qançarın sözlərinə görə tələsik hazırlanmış saziş regiona davamlı sülh gətirməyəcək. Rəsmi Moskva hesab edir ki, Azərbaycan və Ermənistan sülh sazişinin imzalanmasında tələsməməlidir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin MDB ölkələri üzrə 4-cü departamentinin direktoru Deniz Qançar deyib. O bildirib ki, tələsik hazırlanmış saziş regiona davamlı sülh gətirməyəcək.
Bu, gələcəkdə yeni münaqişə və faciələrə zəmin yaradacaq. Prioritet sürət yox, keyfiyyət olmalıdır. Qarşılıqlı şəkildə məqbul həll yolları tapılmalıdır. Deyən Qançarın fikrincə, sülhün şərtlərini Bakı və İrəvan özü müəyyən etməlidir. O qeyd edib ki, məsuliyyətli vasitəçilərin vəzifəsi danışıqlar prosesini sürətləndirmək deyil, uzunmüddətli razılaşmaların əldə olunmasına töhfə verməkdir. Departament direktorunun sözlərinə görə, mövcud reallıqlar nəzərə alınmalıdır. Deniz Qançar iyulun 25-də Moskvada Xarici İşlər Nazirlərinin üçtərəfli görüşünün detallarını da açıqlayıb. O, ölkəsinin Cənubi Qafqazda problemlərin həllindən kənarda qala bilməyəcəyini vurğulayaraq, rəsmi Moskvanın vasitəçilik səylərini davam etdirdiyini bildirib. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Ararat Mirzayan arasında Moskvada keçirilən son görüşdə tərəflərə güzəştə getməyi təklif etdik. Bunu Rusiya Xarici İşlər Nazirliyinin MDB ölkələri üzrə 4-cü departamentinin direktoru Deniz Qançar deyib. Hazırki mərhələdə tərəflərin bu təklifləri nəzərdən keçirdiklərini söyləyən Qançar fikir ayrılıqlarının aradan qaldırılacağına ümid etdiyini bildirib. O, Rusiyanın regionda davamlı sülh və sabitliyin təmin olunmasında maraqlı olduğunu vurğulayıb. Rəsmi Moskva bütün istiqamətlər üzrə Qarabağ məsələsinin həllində fəal iştirak edir. Rusiya Cənubi Qafqazda problemlərin həllindən kənarda qala bilməz. Rusiya bütün istiqamətlər, o cümlədən regionda iqtisadi və nəqliyyat kommunikasiyalarının açılması, Bakı ilə İrəvan arasında sülh müqaviləsinin razılaşdırılması, iki ölkə arasında dialoqun inkişaf etdirilməsi məsələlərində vasitəçilik səylərini davam etdirir. Deyən Xarici İşlər Nazirliyinin nümayəndəsi bildirib ki, proses istənilən sürətlə davam etmir. Cənubi Qafqazda nəqliyyat kommunikasiyalarının açılması Rusiya, Azərbaycan və Ermənistan baş nazirlərinin müavinlərinin həmsədrliyi etdiyi üçtərəfli işçi qrupu vasitəsilə ətraflı müzakirə olunur. Qeyd edək ki, Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyinin başçıları iyulun 25-də Moskvada bir araya gəliblər. Meşəli faciəsinin canlı şahidləri yaşadıqları o ağlasığmaz günləri hələ də ürək ağrısı ilə xatırlayır. Kənd sakini Vaqif Sadıxov kimi. O, 32 il əvvəl ermənilərin ailəsinin başına gətirdiyi müsibətləri indi də ilk günkü kimi yaşayır. Sadıqov əvəz atam meşə dərəsində işləyirdi. Sadıqova Qunça, bu da mənim anam, pastalon işləyirdi. Rabitədə işləyib. Mən də onunla baxıb gedib Bakıda rabitə texnikamı qurtarıb gəldi meşəli şöbəsində. Şöbə rəis işləyirdim mən də. Anamı əlimdən aldı, çox sevirdim anamı, atamı, anamı. Hələ də mən dözə bilmirəm onun yoxluğunu. 1991-ci ilin dekabrın 22-ci səhər-səhər hamı yatmışkən hücum elədilər bizim kəndə. Bizim evimizi birinci yandırdılar, atam, anam evdən çıxmaq istəyərkən anamı da vurdular, atamı da vurdular. Ona birinci güllə atamın ağzından dəydi. O şəhid oldu. Anamı da ki, başından vurdular. Qardaşım oğlu Sadıqov Ramil harasa giribsə uşağa güllə dəyməmişdi. Uşağın danışdığına görə, uşaq sürünə-sürünə evdən çıxıb çölə qaçıb, atamla anam evin içində qalıb diri-diri yanmışdı. Mən poçt şöbəsində işlədiyimə görə getmişdim poçtu gətirməyə. Səhər-səhər Xocalıda eşitdiyimə görə oradan vertolyotla köməyə gələndə mən də onlarla gəldim. Gəldim, gördüm ki, atam, anam, yanında da bir nəfər tanınmış halda üç dənə meyit. Biz onları götürdük, vertolyotla apardıq, Ağdama bastırdıq. Bir aydan sonra xəbər gəldi ki, bə, uşaq sağdır, biz inanmadıq. Dedik ki, bir uşağı bastırmışıq. Uşaq özü mənimlə telefon əlaqəsinə girdi. Danışdı ki, əmi, mən sağ salamatam, məni filan erməni var. Ondan dəyişirlər. Bu uşağı dəyişdilər. Gətdik. Ondan sonra da getdik qəbirsanlıqda o üçünün arasında bastırmışdı. Sümüklər idi. Burası tanınmaz halda idi. Onu da götdük, bizə məsləhət elədilər ki, biraz aralda bastırın. Biz də götdük aralda bastırdıq. Bilmədi də kimdir, nəçidir. Sonra da uşaq gəldi, çıxdı sağ salamat çıxına.
İndi də yaşayır, evlənib, uşağı, ailəsi. Çox sevinirik. Atamın, anamın, qonşularımın, kətçilərimin qanı yerdə qalmadı. Edo adında biri vardı, elə bütün bizim kəndimiz bilirdi ki, o cəlladdır. O hələ də yaşayır, tutulmuyor. Onları gözləyirik ki, o Edolar, nə bilim, Arminlər, onların tutulmağını Allahın köməkliyindən, onların tutulmağını, ondan sonra lap sevinəcəyik. Xarici İşlər Naziri Ceyhun Bayramov Gürcüstanda sel və torpaq sürüşməsi nəticəsində baş verən fəlakətlə əlaqədar həmkarı İlya Darçiyaşviliyə zəng vurub. Nazir bu ağır fəlakət zamanı həlak olanların ailələri və yaxınlarına, Dost Gürcüstan hökuməti və xalqına dərin hüzündən başsağlığı verib. Xəsarət alanlara şəfa diləyib. Nazir itkin düşən şəxslərin tezliklə tapılacağına ümid bəslədiyini bildirib. Ceyhun Bayramov Azərbaycanın hər zaman Gürcüstanın yanında olduğunu, xilas etmə tədbirləri və təbii fəlakətin fəsadlarının aradan qaldırılması istiqamətində hər bir yardım göstərməyə hazır olduğunu vurğulayıb. Nazir İlya Darçiyaşvili həmrəliyə və göstərilən dəstəyə görə minnətdarlığını diqqətə çatdırıb. Vaxtıyla Afrika ölkələrini müstəmləkəyə çevirib sümürən Fransa, Afrika dövlətləri müstəqilliyə qovuşduqdan sonra da onların yaxasını buraxmadı. Göründüyü kimi, rəsmi Paris hələ də Afrikadan çıxmaq istəmir, lakin tarixin gedişatı dəyişmək üzrədir. Afrika xalqları, məsələn, elə Nigerlilər, çoxdan anlayıblar ki, özünü müttəfiq kimi qələmə verən Macron onlara xoşbəxtlik gətirməyəcək. Bir tərəfdən Nigerdən 250 yapışan Fransa, digər tərəfdən yaranan Rusiya təhlükəsini nəzərə alsaq, gələcək günlərdə ölkədin vəziyyətin daha da qarışacağı gözləniləndi. Dünyada Fransa qədər demokratiya, hüquq və azadlıqdan bəhs edən ikinci bir dövlətə çətin rast gəlmək olar. Sözü ilə əmələ uyğun gəlməyən dövlətlərin kateqoriyasında şübhəsiz ki, bu ölkə lider mövqeyini qoruyub saxlayır. Bu dırnaqarası uğurun qazanılmasında sözsüz ki, Prezident Emmanuel Macronun əvəzsiz rolu var. Macron özünü demokratiyanın carçısı kimi göstərməyə çalışsa da, elə bir həftə, ay yoxdur ki, Fransa qalmaqalların mərkəzində olmasın. Buna nümunə olaraq Nigerdə cərəyan edən son hadisələri də göstərmək olar. İyulun 27-si Nigerin paytaxtı Niamey şəhərində yüzlərlə insan Fransa səfirliyinin qarşısında toplaşaraq rəsmi Parisin destruktiv fəaliyyətinə qarşı çıxış edib. Macronun narahat edən əsas məqam isə Nigerdə dövlət çevrilişindən və hərbçilərin hakimiyyəti ələ keçirməsindən sonra uran yataqlarının itirilməsidir. Çünki Nigerin ən böyük təbii resursu uran və qızıl yataqları sayılır. Hansılar ki, illərlə Fransa şirkətləri tərəfindən istismar edilərək bu ölkəyə daşınır. Qeyd edək ki, bu yaxınlarda Nigerdə hakimiyyəti ələ keçirən hərbiçilər Fransaya uran və qızıl ixracını dayandırmaq qərarına gəliblər. Əllərində Rusiya bayraqları ilə küçələrə axışan Nigerlilər işğalçı qüvvələrin ölkədən çıxarılmasını tələb edərək, "Rədd ol Fransa, Fransa bizi rahat burax, Fransa bizim problemləri həll edə bilmədi" kimi şüarlar səsləndiriblər. Onlar həmçinin Fransa qoşunlarının Nigerdən çıxarılmasını tələb edərək köməyə Rusiyanı çağırıblar. Bundan əlavə, Cənubi Afrika Respublikasının 3-cü böyük partiyası olan İqtisadi Azadlıq Mübarizəçilərinin lideri Julius Malema partiyasının 10 illiyi münasibəti ilə keçirilən mitinqdə çıxış edərkən, "Biz Putinik, Putin də biz. Biz heç vaxt Putinə qarşı imperializmi dəstəkləməyəcəyik" deyə bildirib. Putin, we are Putin and Putin is us. Nigerdəki son hadisələri şərh edən Rusiyalı hərbi ekspert Yevgeniy Mikhaylov bildirib ki, baş verənlər təsadüfi deyil. Весь мир наблюдает, как Россия сражается с коллективным Западом за собственные национальные интересы на Украине.
Bütün dünya, xüsusən Fransanın müstəmləkəsi olan Niger, Rusiyanın Ukraynada öz milli maraqları uğrunda qərblə necə mübarizə apardığını görür. Fransa özünü bu ölkədə lider kimi aparırdı. Macronun Fransanın maraqlarının pozulmasına göz yummayacağını bəyan etməsinə baxmayaraq, o heç nə edə bilməz. Çünki Fransa lideri Afrikadakı hər şeyi itirir. Rusiya isə dəfələrlə Afrika ölkələrinə yardım edib. Hazırda Afrika keçmiş müstəmləkəçilərə qarşı üsyan edir. Əgər Fransa hərbi qoşunları işə salsa, bu bir çox ölkənin cəlb ediləcəyi Böyük Afrika müharibəsi olacaq. Bu ölkələr birləşərək Avropanın, NATO'nun maraqlarına qarşı mübarizə aparacaqlar. Afrika BMT'də olduğu kimi digər təşkilatlarda da daha çox hüquq əldə edəcək və öz resurslarından daha çox gəlir əldə edəcək. Onlar hazırda məhz bunun üçün mübarizə aparırlar. Fransanın isə uran, qızıl almağa davam edəcəyini deməsi yalandır. İndi urana və qızıla sahib olan ölkələr keçmiş müstəmləkəçilərə qarşı müqavimət göstərmək imkanlarının olduğunu yaxşı bilirlər və Rusiyadan kömək istəyirlər. Biz də onlara kömək edəcəyik. Çünki Rusiya və Çinin Afrikada böyük maraqları var. Очень много интересов в Африке. И мы с удовольствием будем помогать. Rusiyalı politolog Sergey Markov isə bildirib ki, Fransa Nigerə hərbi müdaxilə etməyə hazırlaşır və bunun üçün koalisiya yaradır. Не принял участие в форуме Россия-Африка, который только что прошел. Niger prezidenti hətta Rusiya-Afrika forumunda iştirak etmədi. Çünki bunu ondan Fransa tələb etmişdi. Niger tamamilə Fransanın təsiri altındaydı. Bunun nə ilə nəticələndiyi isə hər kəsə bəllidir. Nigerdəki hərbi çevrilişin əsas mahiyyəti əhalinin böyük yoxsulluq içində olması ilə bağlıdır. Bundan əlavə Fransa cihatçılara qarşı döyüşmək üçün Niger ordusundan istifadə edir. Amma Nigerlilər bundan heç bir gəlir əldə etmirlər. Əlavə edim ki, Niger Fransa atom elektrik stansiyalarında istifadə olunan uranın 35-40%-ni təmin edir. Fransanın elektrik enerjisinin 70%-ni bu atom elektrik stansiyaları verir. Fransa Nigerə hərbi müdaxilə etməyə hazırlaşır. Amerika Birləşmiş Ştatları isə bunun əleyhinədir. Çünki Birləşmiş Ştatların bu ölkədə hərbi bazaları var. Rəsmi Vaşinqton Nigerdə baş verənlər nəticəsində öz əskərlərinin zərər çəkməsini istəmir. Avropa İttifaqı üzv ölkələrin vətəndaşlarını Nigerdən təxliyə etsə də, onlar da Fransanın hərbi müdaxiləsinə qarşı çıxırlar. Fransa və Nigeriya. Markov əlavə edib ki, Nigerə Rusiyanın Wagner özəl hərbi təşkilatı ilə yaxın münasibətlərdə olan Mali və Burkina Faso'da hərbi yardım göstərməyə hazırdır. Hazırda hər kəsi maraqlandıran bir sual var. Wagnerçilər Nigerə artıq yollanıb ya yox? Qeyd edək ki, iyulun 27-28-də keçirilən Rusiya-Afrika sammitində Prezident Vladimir Putin 40-dan çox Afrika ölkəsi ilə müqavilələr imzalayaraq, onları müxtəlif silah və texnika ilə təmin etməklə Rusiyanın hərbi texniki əməkdaşlığa sadiqliyini vurğulayıb. 54 Afrika ölkəsindən 49-unun sammitdə fəal iştirak etməsi iki tərəf arasında əlaqələrin əhəmiyyətli inkişafından xəbər verir. Buraxılışımız davam edir. Ölkəmizdə geniş yayılan cinayətlərdən biri də vətəndaşların etibarından sui-istifadə edilərək pullarının hər hansı bir formada əllərindən alınmasıdır. Buna görə cəzalandırılanlar isə məsələnin elə belə yekunlaşacağını, borclarının silindiyini sanırlar. Əslində, vəziyyət göründüyü kimi deyil. Yaranan borc axırıncı qəpiyinə qaytarılmayana qədər istənilən vaxt dələduzluq faktını törədən şəxsin başı yenidən ağrıya bilər. Daha ətraflı təqdim edəcəyimiz növbəti sujetdə. ...2022-ci ilin mart ayında mənə məxsus olan EGNLAB şirkətinə qarşı broker xidməti göstərən Buta MMC və direktor olan Seyidov Rəşad Vidadının oğlunun dələduzluğu barədə Nərmanov rayon şöbəsinə müraciət elədim. Amma üstündən il yarım keçməsinə baxmayaraq Seyidov Rəşad hələ də azadlıqda gəzir. Hətta bir dəfə məhkəmə zalından da sərbəst buraxılıb və o öz fəaliyyətini, dələduzluq fəaliyyətini yenə də davam etdirir. Mənə və mənim kimi ayrı insanlara dəyən ziyan ödənmədiyindən biz şirkətləri bağlayıb işsiz qalmaq məcburiyyətinə düşürük. Dələduzluq, mülkə dəleyinə yönələn cinayətlərdən ən populyarı və statistik göstəricilərdə ən çox qeydə alınanı. Eyni kateqoriyalı digər cinayətlərdən fərqli olaraq dələduzluq, aldatma və ya etibardan sui-istifadə yolu ilə törədilir.
Nəticədə şəxs öz əmlakını, yaxud ona olan hüququnu başqalarına yalan vəzlərin təsiri altında könüllü olaraq verir. Yəni, dələduzluq cinayətinin dispozisiyasında da göstərilir ki, hansı hallarda törədilir, hansı yollarla törədilir, aldatma, etibardan sui-istifadə etmə, əmlak ələ keçirmə, əmlak hüquqlarını əldə etmə. Gördüyümüz kimi bu göstərilən hallar təbii ki, yalnız etibardan törənir, etibardan istifadə olunmaqla törədilir. Bu cinayətlərdə daha çox ünsiyyətli olan şəxslər bir-birini tanıyırlar. Sonu küllü miqdarda zərərlə nəticələnən prosesin ilk mərhələsi də məhz buradan başlayır. Bununla bağlı Cinayət Məcəlləsinin 178-ci maddəsi ilə cinayət işi açılır. Məqsəd zərər çəkənə dəymiş ziyanın ödənilməsidir. Dələduz cinayəti törətmiş şəxslər elə bilirlər ki, cinayət məsuliyyətinə cəlb olundular. Artıq ola vurduğu ziyanla bağlı mülki məsuliyyətdən azaddırlar. Amma unudurlar ki, cinayət işin gedişatında məhkəmə yekun qərarı qəbul edənə qədər vətəndaş mülki iddia ilə bağlı ərzi ilə məhkəmə istintaqa müraciət edirsə, həmin şəxs mülki iddiaçı kimi də tanınır zərər çəkmişdən əlavə. Yəni məhkəmə qərarında, yəni cinayət işində, məhkəmə hökmündə artıq mülki iddiaya da münasibət bildirilir. Şəxs məsuliyyətdən azad olundan sonra həmin o vurduğu ziyanı ödəmək vəzifəsi olaraq üzərində qalır. Qeyd edək ki, zərər çəkən tərəfindən istər ibtidai istintaq, istərsə də məhkəməyə təqdim edilən mülki iddianın icra prosesinin 30 il qanunu qüvvəsi var. Yəni, dələduzluq etmiş şəxs cəzasını başa vurduqdan sonra belə 30 il müddətində dəymiş zərəri ödəməsə, yenidən məsuliyyətə cəlb oluna bilər. Yetər ki, zərər çəkənin mülki iddiası məhkəmə tərəfindən tanınsın. İcra orqanları zərər çəkənin mülki iddiası əsasında iddianı təmin etməyə borcludur. Bəs bu borc necə yerinə yetirilirmi? Çox vaxt istər istintaq müddətində, istərsə də məhkəmədən sonrakı dövrlərdə əksər zərər çəkənlərə dəymiş zərər ödənilmir. Üstəlik zərər çəkənlər bəzən müxtəlif hədə qorxu ilə də üzləşirlər. Tamamilə doğrudur, rüşvət alan şəxs, yaxud da dələduzluq cinayəti törətmiş vəzifəli şəxs adından o dələduzu aldatmış şəxs deyir, siz şikayət eləyəcəksiniz, siz də tutacaqlar, rüşvət veribsiniz. Vətəndaş hüquqi savasından qorxur, müraciət eləməyə çəkinirlər. Ona görə tövsiyə edən vətəndaşlarımıza hüquq mühafizə orqanlarına, aidiyyəti qurumlara müraciət eləməkdən çəkinməsinlər. Onların heç bir məsuliyyəti yoxdur. Əslində onların hüquqları qorunacaq. Öz hüququnu bilmək isə yalnız fərdi xarakter daşımır. Özünüzlə bərabər ailənizin, yaxın ətrafınızın, eləcə də cəmiyyətin hüququ maarifləməsi deməkdir. Bu kimi cinayətlərin statistikasının yüksək olmasının da əsas səbəbi elə bu maariflənmənin olmamasıdır. Belə hörmətli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Həmçinin qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Günün əsas xəbər buraxılışı isə saat 20-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.